Salam əziz şagirdlər, bugün sizler için daha bir video hazırlamışım. Burada buraxılış imtihanı formasında qramatika sualları verilib, 50 sualdan ibarət. Bu bizim ikinci videomuzdur. Həmişə kimi videonun aşağısından, təsvir bölməsindən PDF-i yükləyib, testləri işləyib, sonra yoxlamaq məqsədi ilə və səhvlərinizi başa düşmək məqsədi ilə videoya baxa bilərsiniz. Sualların hamısı buraxılış imtihanı stilində suallardır. Başlayaq birinci sualdan. Bizə şərtdə deyir modal fiil və yaxud modal ifadəsini seçin. 4-ü silirik, həvin tusu yox. 5-i silirik, həvin tusu yox. Cümlənin əvvəli, if-dən sonra indiki zamanda olduğuna görə biz ikinci tərəfdə keçmiş verə bilməri. İndiki zamanlarla ya indiki, ya da gələcəyə götürürük. Ona görə də D variantı. İkinci sualda zaman forması, düzgün zaman forması. Since morning'dan biz present perfect continuous götürürük. Yəni have been looking. Yetlə isə present perfect götürməliyik. D variantı. Bəzən uşaqlar A variantı götürürlər. Olmaz. Past perfect'in işlənməsi üçün mütləq digər cümlədə keçmiş zamanda olmalıdır. Üçüncü sual rahat sualdır. Əzəzin arasında adi dərəcə işlənir. Y. Sifət buraxılış imtihanına ən asan formada düşən mövzudur. Ya əsasən belə olur, əzəz olur adi dərəcə, dənlə müqayisə dərəcəsi. Dördüncü sual, exclamatory sentence, nida cümləsi mütləq imtihana düşən bir mövzudur. Ha ilə veriblər. Ha ilə düstur belə idi ki, ha özündən sonra üç komponent istəyir. Sifət, easy, mübtəda, the questions və xəbər, are, the variant. Beşinci sual, quantifiers, kəmiyyət bildirən sözlər, little, very little ilə sayılmayan gələr, water sayılmır, doğrudur. İki də a few ilə cəmsim olur, news sayılmır. Üç də many ilə cəm olar, traffic sayılmır. Dörd də too much ilə sayılmayan olar, sugar sayılmır, doğrudur. Beş də isə few ilə cəm olar, mistakes cəmdədir, doğrudur. 1, 4, 5, A variantı. Altıncı sual, so do I dərsi. Əgər aşağıda so do I veriblərsə, deməli yuxarıdakı cümlə təsdiq olmalıdır. Çünki so ilə təsdiq cümlələrə münasibət bildirib. B variantının siliriyi nevəyə görə. Do veriblərsə, yuxarıdakı cümlə indiki zamanda olmalıdır. Məsələn, A variantında let keçmişdən. İndiki olsaydı, fadə ilə let's olardı. C-də shot keçmişdədir. Yəni, shot, shot, shot üç forması da eynidir. Amma indiki olsaydı, girl-nə shots olardı. Y-də lay sözü yenə keçmişdədir. Burada yalnız C variantındakı does indiki zamanda olduğuna görə biz də present simple-da so do I verdik. Yeddinci sual rahat bir söz önü testi. Weekend ilə at olur Y variantı. Səkkiz yenə söz önü, düzgün söz önünü seçin. Çoxlu boş qablar var. Rəfin üstündə olur boş qablar Y variantı. Doqquzuncu sual biraz maraqlı make-up sentence testidir. Bilir iki cümlənin xəbəri belədir. Are being tested. Present continuous-un indiki davam etdiyi zaman məchul forması. Are being tested. Test edildilər. Kim test edilər? Tələbələr yoxsa imtahanı götürənlər? Əlbəttə ki, tələbələr. Deməli, 4 tələbələr. Are being tested. Tələbələr test edildilər. By the examiners. İmtahanı götürən tərəfindən. 4, 5, 3, 6, 2, 1. Y variantı. 10-cu sual, passive voice. The police are taking statements. Deməli, tamamlığımız statements sözüdür. Gəlir əvvələ. Are taking davam edici zamanda olduğuna görə, biz də davam edici zamanda passive voice-də mütləq davam edici zamanda being işlətməliyik. Present continuous-da are being taken, past continuous olsaydı was və yaxud were being taken olardı. D variantı. 11 make-up sentence testi. Cümlə əmr formasındadır. Belə bir deyim var. Don't judge people. 2, 3, 5. İnsanları mühakimə eləməyin. By their appearance. Xarici görünüşləri ilə mühakimə eləməyin. S. 12. Kompleks object mövzusudur. Watch-dan sonra fiilin A ingili versiyasını götürürük. A və yaxud dusuz versiyası wash olardı. Elə bir variant yoxdur. Washing. 13. sual. Təyin budaq cümləsi, nöqtədən əvvəl kitchen, cansız gəlib, cansızlarla very which,
Bəzən uşaqlar where-ə götürmək istəyirlər, amma where-dən sonra xəbər gələ bilməz. Çünki where mübtədə olmur ki, özündən sonra xəbər istəsin. 14-cü sual. Zaman. When-dən sonra I entered. Keçmiş zamanda olduğuna görə cümlənin əvvəldə keçmişdə olur. B variantı. 15-ci sual. Nida cümləsinə aid daha bir test. How ilə E artiklı işlənmə seç var. Deməli, iki səhvdir. 4 düzdür. Baxın, hardan sonra 3 komponent. Thrilling 1, The Movie 2, Is 3. What ilə 4 komponent olar, amma axırı Is It yox, It Is olmalı. Baxın, What-dan sonra Thrilling 1, Movie 2, It 3, Is 4. Movie də sayılır deyə artikl verilmişik. 1, 4, Y variantı. 16-cı sual, tamamlıq budaq cümləsi dərsi. Bu dərsin əsas mahiyyəti ondan ibarətdir ki, İkinci tərəf sual yox, nəql formasında olmalıdır. Yəni, bağlayıcılardan sonra, gəlin bağlayıcıları işarələyək, ikinci tərəf gəlir, sualda olmaz. Məsələn, A day, do day, are day olmaz. Ya sedi, ya de. When-lə, what time-lə da sonra bitmiş zaman gələ bilməz deyə S variantını götürə bilmirik. Doğru cavab D variantı. When və what time sözlərindən sonra present perfect işləməz. 17. Modal fiil, burada da doğru cavab B-dir. Digərləri zaten səhvdir, tuğusu yox, maslantı olmaz, həzıntı olmaz. Həcmə ilə də balıq susuz yaşaya bilməz. 18-ci sual. Fönike, mebel sözü sayılmır deyə axırında S olmaz. Sayılmırsa qarşısında say olmaz. Eynən pieces cəm olmaz. A variantı. Two pieces of furniture. Two sözü burada pieces-ə aiddir. 19. Sual sözünü qoymalıyıq düzgün. Görürük ki, nöqtədən sonra xəbər gəlir. Has been signed. Xəbərdən əvvəlsə mübtədə ola bilər. Bu 5 sözün içərisində mübtədə funksiyasında işlənə biləcək yeganə söz what sözüdür. Nə imzalanıb menecer tərəfindən. 20-ci sual. What language do people speak in Japan? Artikl mövzusu. Yaponiya ölkələrlə artikl olmur. Ya sedi, ya ye. Aşağıda da Japanese-ni əgər də verir isə bu millətdir, Yaponlar deməkdir. Yox, heç nə vermir isə Yapon dili deməkdir. Deyir, Yaponiyada insanlar hansı dildə danışır? Yapon dilində. Deməli, dil kimi nəzərdə tutulub, ona görə dillərlə biz artikl vermirik. O zaman D artiklı verərdik ki, Japanese-dən sonra language sözü olsaydı. 21-ci sual. Cümlə inkardadır, nothing işlənməz, some inkarlarda işlənmir, else ümumiyyətlə getmir bu cümləyə. She couldn't buy anything at the shop. O, mağazadan heç nə ala bilmədi yə. 22-ci sual, deməli, choice sözü sifətin dərcəsidir. Choice sözü özünə article istəyir, mütləq ona article lazımdır. Burada da yalnız best-in D-si var, C variantı. Mən həyatımın ən yaxşı seçimini etmişəm. Yəni, həyatımın da deyirsə, üstünlük dərcəsidir S. 23. Yenə düzgün sual sözü qoymalıyıq. Valideynlər cəzalandırdı. On valideynləri cəzalandırdı onu. Niyə? Nə vaxt? Yəni, nə deyə bilmirik? Kim deyir də valideynlər? On valideynlər onu nə vaxt cəzalandırdı? 1, 3, S variantı. 24-cü sual, yenə zaman testi. Baydan sonra got keçmiş zamanda olduğuna görə əvvəldə də mütləq keçmiş olmalıdır. B variantı. Həm də belə bir düstur var ki, baydan sonra past simple gəlirsə, əvvəl past perfect olmalıdır. Yox, baydan sonra got yox, get olsaydı, present simple olsaydı, onda əvvəldə mütləq future perfect, gələcək bitmiş götürəcəkdir. Yəni, bayla iki zaman işlənə bilir. Baydan sonra present simple gələndə əvvəli future perfect, yox, baydan sonra past simple gəlirsə, əvvəli past perfect. 25-ci sual, yenə tamamlıq budaq cümləsi. Əsas mahiyyət ondan ibarət ki, ikinci tərəf sualda olmaz. Bağlayıcıdan sonraki tərəf nəqli formada olmalıdır. Yəni, mübtədə sonra xəbər gəlməlidir. O zaman 4 getdi, böyüyü. Want to know-dan, ask-dan sonra that gəlməz, ikini çıxdı. 3 doğru nəqli formada. Şagirdlər bir də tərəddüd edirlər ki, axı, had, put, bu. Nəqliyə oxşamır. Yox, who mübtədadır, had put xəbərdir. Yəni, who mübtədə, had put xəbər. Birinci mübtədə, sonra xəbər gəlib. 1, 3, S. 26-cı sual, söz önü testi. Poçt ikinci mərtəbədədir. Mərtəbələrlə 10 işlədirik. Nəyin ikinci mərtəbəsində? Binanın, ın, yəliyal, S. Binanın ikinci mərtəbəsində. 27-ci sual,
Make up a sentence, cümle kurma. Müptedamız Abraham Lincoln. Lincoln neyini? İki, imzalayıp. Dört, document. Demek 5-2-4. 5-2-4 D variantı. 7. Hansı ki? 3-6. Bütün qulları azad edib. D variantı. 1863'ü də illəri də əvvəllərdə vermək olur deyə doğru cavab olur. 28. Cəfəniz görək burada Yapondur, Yaponlar da yoxsa Yapon dilidir. Deyir çətin dildir. Deməli Yapon dildir. Dillərlə biz artikl vermirik. İkinci tərəfdə isə təsvir edir. Yapon dili çətin bir dildir. C variantı. 29. Bağlayıcı. Boss or deyə bir şey yoxdur. Not and yox. Not or olmalıydı səhvdir. Not only but also və boss and 1-4 C. 20-ci sual, bu sözünü veriblər, kompleks objekt dərsidir. Bu 5 feildən yalnız expect-dən sonra məsdər bu ilə olur. Digərləri ilə busuz olmalıyıq. 31. Əvəzliyi testi, the dishes. Sözünü əvəz eləməliyik. Dishes cəmdədir, onu əvəz eləyə biləcəyimiz 3 söz ola bilər. Wash da xəbərdir, xəbərdən də sonra they mübtədə gəlməz. Deyə özündən sonra isim istəyir. Burada isə dishes-dən sonra before gəlib. Dishes before isim deyil. Demə, unutma yumağı qabları. Yəni nəyi? Onları. 32. Nida cümləsi. What-la 4 komponent olur. Won 1. Day 2. It 3. Has been 4. İkidə də 4 komponent. Amma flat silent isimdir deyə. Onun artikli olmalıydı. What a comfortable flat they have olmalı. Üçdə isə veriblər qeyri-müəyyən artikli, amma E artikli flowers, cəmlərlə işlənməz deyə səhvdir. Dörddə də yenə dörd komponent, amazing 1, stories 2, she 3, nails 4, 1-4 E variantı. 33-cü sual, passive voice. The workers wear appropriate eye protection. Uyğun, münasib göz qoruması. Tamamlıq olduğuna görə appropriate eye protection gəlir əvvələ. Where də indiki zamanda olduğuna görə məçhul öndüstürü bilirsiniz ki, to be üstə gəl verb 3. Where də indiki zamanda olduğuna görə to be-nin indiki zaman forması is, am is adan istifadə eləməliyik. Deməli, ya D variantıdır, ya Y. Is-lə bin olmaz, D. 34. Modal fiil. Can-lə to olmaz, able-ın to-su yox, hadn't to olmaz, able-ın to-su yox, B variantı. 35-ci sual, then-lə müqayisə dərəcəsi işlənir. Burada da müqayisə olacaq, wise, iki ecalı sözdür, tələffüzə baxırıq, wise. Bir ecalı sözdür, bağışlayın, tələffüzə baxırıq, tələffüzdə bir ecadır, wise, I saytindən ibarətdir. Bir ecalı sözlərində müqayisə dərəcəsi sonra ia artırmaqla düzəlir, B. 37-ci sual, article. Göllərin qabağı su hövzələri ilə də işlənir. Amma göllərin qabağında lake sözü olanda artikl vermirik. Ona görə B gedir, Y gedir. Earth sözü ilə isə D artiklı işlənir, A variantı. Həmçində üstünlük dərəcəsi ilə D. 37-ci sual. Tək isimləri seçməliyik. 3, 4, 5, çox asan bir sual. 38. Few-dan sonra cəm olar bir səhv, a little-dan tək olar dörd səhv. İki düzdə a few pieces, üçdə də a little soup, tomato soup, 2-3-B. 39-cu sual, passive voice, çox maraqlı sualdır. An interesting message gəldi əvvələ, B-yə getdi. Read, indiki zamanda da read, keçmişdə də deyilişi fərqli olur, read, amma yazılışı eynidir. Nə bilək burada indikidir, yoxsa keçmiş. İndiki olsaydı, Kate-lə reads olardı. Deməli, keçmiş zamandır. Tobinin də keçmiş zaman forması was olduğuna görə avalıyam. 40-cı sual əz-əzin arasında adi dərəcə Y. 41. Was or deyə bir şey yox. Nayda ilə nor olar. Ayda nor yoxdur. Əz, dead or əz belə bir ifadə yoxdur. D variantı. Zəhmət olmasa rənglə həm qapını, həm də zəhmət olmasa boya al, həm qapının, həm də pəncərənin rənglənməyə ehtiyacı var, D variantı. 42-ci sual, of görəndə biz evreni silirik.
Sonra xəbərə baxırıq. Was sözü təkdədir. Yalnız burada neither of us'dan sonra xəbər tək olar. 43-cü sual. Şəhv variantı tapmalıyıq. Söz önü testidir. Nöqtələrdən sonra to gəlib. Left ilə to olmaz. Left ilə ya for olur, ya boşluq. Reach ilə to olmaz. 1-5-Y variantı. Return, move və came isə özündən sonra to istəyə bilir. Doğru cavab 1-5. Yəni bizə səhvlər lazım idi. 1-5. 44. Yet ilə, yet present perfect'in, yəni indiki bitmiş zamanda, inkarda, sonda işlənir. Buna görə yet ilə burada işlənə biləcək yalnız D variantı var. Əgər cümlənin əvvəllərində nəsə bir keçmiş olsaydı, biz o zaman hadn't verərdi. Yoxsa burada adi cümlədir, tələsmə, mən hələ qərar verməmişəm. Yet ilə present perfect'in inkarı. 45-ci sual, deməli, modal fiil, can-lə to olmaz, able-in to-su yox, has-lə to olmalıydı, must-in to-su yox, A variantı. 46, kompleks obyekt dərsi, let-dən sonra məstər to-suz gəlir, yəni watching, to watch, watches, watched yox, sadəcə to-suz məstər B. 47-ci sual, yələyal mövzusundandır. Ship sözünə isə artırmaq olmaz, ship elə cəmdə də ship-dir. Gis sözü isə cəmdədir, təzədən ona S artırmaq olmaz. Women sözünə S artırmaq olmaz. 1-4-B variantı. 48. Make up a sentence, cümlə qurma. Mübtədamız he, xəbərimiz work deyil, çünki he ilə work olardı. Onda xəbər belədir, he had to work. O işləməli idi. 2-4-1. O işləməli idi. 6. Hard, güclü. 3-10. The final project. Son proje layihə üzərində A. 49-da. Sən öyrəndin Yapon dilini nə vaxt? Niyə? Nəyi deyə bilmərik? Deyir Yapon dilini. Kim? Sən məlumdur. Deməli, sən nə vaxt öyrənmişsən və niyə öyrənmişsən? 1-2-B. Və 50-ci sualda nida cümləsində məsələn, iki səhvdir ki, axırda was it veriblər, həmçinin 5, was it. Bu nida cümləsini düşdürdük, bu artıq o sual cümləsi. Yəni, was it yox, it was olar. Sildik. Bir düz, exhausting 1, D2, it 3, was 4. Yəni, what ilə 4 komponent. Üç səhvdə, ha ilə 4 komponent olmaz. Bir də 4 düzdür. What ilə 4 komponent olur. Ha ilə 3. Ha ilə olan o 3 komponent hansıdır? Sifət 1, the day, müptədə 2, was xəbər 3, 1, 4, Y variantı.